qəlbi elmin, mübarizənin və məhəbbətin yolunda çırpınmayan adam nahaq anadan olub, nahaq yerə anasının cavanlığını əlindən alıb. Qədim Hind atalar sözü. Əlbəttə, xoşbəxt o kəsdir ki, ömrünün böyük hissəsini yaradıcı həyatla bağlayıb, elm, mübarizə, məhəbbət yolunda xərclədiyi ömrün hər anını, hər dəqiqəsini qazanılan qələbəyə bərabər hesab edib. Bugün haqqında söhbət açacağımız ziyalımız da xoşbəxtliyin kökünü məhz bu amillərdə axtarır. Uğura doğru getdiyi yolda atdığı hər addımı qələbəyə bərabər hesab edib. Onu biz bir cümlə ilə xarakterizə etsək, əminliklə söyləmək olar ki, əgər mərhum bəstəkar Qəmbər Hüseynli bir mahnısı ilə, cücələrin mahnısı ilə dünyada şöhrət qazanmışdısa, bugün haqqında söz açacağımız ziyalımız da bir kitabla şöhrətin zirvələrinə yüksəlir. O kitabla ki, bu kitabda onun dünya görüşü, onun şəxsiyyəti, mədəniyyətimizə, mənəviyyətimizə, tariximizə və ən əsası gəncəmizin tarixinə olan hədsiz marağı cəmləşib. Söhbət dünyadan vaxtsız köçən, tarix elmləri namizədi Fərrux Əhmədov düşüncəsindən süzülən Gəncənin tarix yaddaşı kitabından gedir. Müəllifin özü və qələmə aldığı bu samballı əsər bizim üçün çox doğmadı. Ən azı ona görə ki, Gəncə adlı salnamənin Gəncə məhəllələrinin keçdiyi tarix yolu ilə bağlı olan silsilə verilişlərində əsas elmi və tarixi faktlara görə bu kitaba müraciət edib. Əsas statistik məlumatları məhz Gəncənin tarix yaddaşı kitabına istinad etmişik. Ancaq müəllifin ölümündən sonra işıq üzü görən qiymətli əsərimizin yazılmasına rəvac verən amillərdən, ümumiyyətlə əsərin mahiyyətindən bir qədər sonra söz açacağıq. Hələlik isə Gəncənin tarix yaddaşının gənc yazarı Fərrux Muxtaroğlu Əhmədovun məşhur tarix əsərinin yazılması yolunda çabalarından, keçdiyi faciəvi, lakin bir insanın qısa ömrü ərzində edə biləcəyi ən böyük fədakarlıqdan danışacağıq bugün. Maraqlıdır ki, ziyalımızın ailə üzvləri və digər həmsöhbət olduğumuz ziyalılarla ünsiyyət zamanı bizdən istədilər ki, Fərrux müəllimdən söz açanda rəsmi yox, bir qədər emosional yanaşılsın. Çünki Fərrux Əhmədov özü də rəsmiyyəti sevməzdi. Münasibətlərdə daim səmimiliyə üstünlük verərdi. İnsanların psixologiyasını yaxşı anlayardı. İnsanların nə istədiklərini tezliklə özündə yəqin edib buna görə davranardı. O 1962-ci ildə Gəncənin Şahsevənlər məhəlləsində dünyaya gəlib. Ailədə iki bacı və bir qardaşı olan Fərrux'un atası Muxtar kişiyi sənətkar idi. Çəkməkçiliklə məşğul olub, 4 övladının heç kəsə möhtac olmamasını təmin edib. Bəlkə elə bu səbəbdəndir ki, Muxtar kişinin övladlarının təhsilinə ayırmağa zamanı olmayıb. Onların hər biri anaları Zibər xalanın dəstəyi ilə oxuyub, nüfuz sahibi olublar. Atası da heç uşaqlarının oxumağını maraqlı adam deyildi. Özü də oxumamışdı. Belə 10-cu sinifi qutarıb, öyüdüydü. Oxuyub eləməmişdi. Uşaqları da heç bilmirdi Allah haqqı. Hası institutda, hası məktəbdə oxuyurdu. Hamısını dalından gedən mən idim, abala. Bu uşaqları. Fərrux Əhmədov ailənin ən kiçiyi olub. Zibər xala deyir ki, oğlu hələ kiçik yaşlarından, digər övladlarından, məktəb yoldaşlarından fərqlənib. 6 saylı orta məktəbdə əlaçı şagird kimi hörmət qazanan gənc Fərrux gecəsini gündüzünə qatıb. Yeməyib, içməyib. Azərbaycan təmayüllü sinifdə oxumasına baxmayaraq, rus, ingilis dillərinə də mükəmməl yiyələnib. Fərrux müəllimin də uşaqlığı ilə küçə üzü görməzdi o uşağı, inandırıram səni. Küçə üzü görməz ayrı uşaqlar kimi çıxım, küçədə oynayım, yəm, söhüşüm, dalaşım. Bir dəfə yadımda da o tezdən durardı. Mən ona sumka almışdım, arxasına takırdım. Heç kimdə yox idi o. O sumkanı salardı belə, bunu buradan keçirərdim, onu da buradan arxasına. Gördü ki,
tez işıqlanıqdı hava. Onlar da 6 nömrəli oxuyurdu, uzaqdı yollar biraz. Mənə dedi, niyə mənim tez durquzmuyorsan? Dedim, qadın alım. Çörək ye, dərsin beyninə də girməz, aç qarına. Üstünə, arasına yağda, pendir də yaxdım belə, verdim çörəyi, yardım çörəyin arasına. Getdi 3-4 gündən sonra gəldi, dedi, o gün verdiyin çörəyi yemədim, dedi. Gedəndə salatını xalanın məhləsini attım, getdim. Ə, günah döyümə atırsan, bə niyə hel edirsən? Ölür deyə oxumaqdan məktəbdən ötər, ölür deyə eləcənə. Orta məktəbdə lap yaxşı. Bizim bir Nəsir müəllim vardı, bu Respublikada tanınan kimyaçı müəllim idi. Bir, mənə adımı deyirdi, Aniyə bacı deyirdik biz anamıza. Deyirdi, daha bir Nəsir müəllim bana deyirdi ki, sən bu şəhərin yiyəsi olarsan bu başla. Sonra imtahanların, birincisi oxuduq imtahan ərəfəsi, gedirdilər imtahana. Dekanın oğlu bununla oxuyurdu. Gedir, deyirdi, atama dedim ki, bu saat Fərrux müəllim vuracaq, əgər ona 5-ni yazmasa. Belə bir uşaq idi. Əsə onun bilmədiyi şey yox idi öz səviyyəsində. Elə bu çabaları idi ki, sonradan Fərrux Əhmədovu elmin, elm yolunda mübarizənin başlanğıcı olaraq irəli getməyə sövq edir. Məktəbi bitirdikdən sonra ailəsi onun həkim olmasını istəyir. Lakin tariximizə və ən əsası doğma Gəncəmizin tarixinə olan hədsiz marağı gənc Fərruxu tarix elminin müəmmalı yollarına aparır. Mən birinci şərqşünaslığa girmək istəyirəm. O vaxtda Şəfaət Mehdiyev idi, kim idi, bilmirəm. Hər şey yadımdan çıxıb da, mənim qınanım, səhv danışsam da bağışlayın. Hə, deyə babalı, get sən hələ 7 il qanqal otda, həmən kişi, rektor. İngiliscə deyə ona da cavab verib, Rusca deyə ona da cavab verib, nə sual verib hamısına. Orada 25 nəfər qəbul vardı. Ona da orada oturanların uşaqları, hər kəs özü behliyib, onlar girirmiş də. Oradan bekif gəldi. Daha işin, dedim abla, get bura tarixə ver. Getdi tarixə verdi. Tarixə də verdi, onda da həmən ili rəhmətli Sabir Hacıyev idi. Özə bab bizim bu nəvələrin dədəsindən əm uşağıdırlar. O idi intiham komissiyasının sədri. Hə, getdi verdi. Bakıdan bugün gəldi, sabah getdi intihama girdi. And olsun Allaha. Özünün qara gözləri haqq, getdi sabah intihama girdi. Onda da televizor yeni çıxmışdı axı. Televizorda göstərmək. Tova dalından da getmədi ya bala. Heç asımız getmədik. Arxeyin deyim, onun oxumağına da, biliyinə də, hər şeyinə də. Hə. Ondan sonra bu Sabir də buna fikir verirmiş. Görüb balaca bu oğlandı. Təzə məktəb başlayanda gedir Sabir Hacıyev. Deyir, ə, burada bir intiham verirdi. Birincini də verdi, 5 yazıldı. O qəbuldadım, girifdi mi? Deyəndə aynan qabanda oturmuşdum, deyir, ay bacı. Mənim uşaqlarım bana bacı deyirlər, qardaşımın ağzından alıb. Ayağa durdum ki, mənəm. Gəldi, deyir, yenə başımı belə-belə elədi, deyir, çiynimdən çiylədi, mala destirdi. Tarixədə meyilliliyi, nə bilim, elə özünün haradansa beyninə girmişdi. Yoxsa biz istəyirdi, o da qızlar kimi istəyir, meydan üstü oxusun. İki, mənim iki qızım ikisi də meydan üstü oxuyur. Birini yoldaşı gil qoymadı işləməyə. İndi təzə-təzə işləyir, balaca qız Bakıdakı. Amma bu elə əzəldən bizə də baxıbdır, hamısına da. Hamıya da bu əzəldən işləyibdir. Yoxsa onu da istəyirdi, o tarixə meyilliliyi özündən olubdur. Nə boyda qocalarla gedib söhbət eləmişdi? Siz elə bilirsiniz, tarix o kağızlarda yaşayır, kitablarda yaşayır. Yox, tarix bir qara daşda da yaşayır. Deyə bilərsiniz, necə yaşayır? Bax, deyirik ki, qara daşa muraz verən Allah. Deməli, Allah sizə qara daşa da muraz verər. Və o tarixi o qara daşın altında gizlədər. Fərrux hamıdan fərqli olaraq o qara daşı qaldırdı. Onun altında gizlənən o tarixi çıxartdı. O hamının bildiyi, biz Gəncəni sevirik, biz Gəncəyə borçluyuq. Az qalırlar, əstəğfirullah, desinlər ki, Gəncə də elə bizə borçludur. Yox, elə demirdi, o qışqırmırdı, bağırmırdı, heç danışmırdı da, sakitcə. Amma işini görürdü.
Gəncə Pedagoji İnstitutunun Tarix Fakültəsini fərqlənmə diplomu ilə bitirdikdən sonra Fərrux Əhmədov 1986-cı ildən Gəncə Regional Elmi Mərkəzin İctimai bölməsində işləməyə başlayır. Ziyalımız burada da digər ziyalıların diqqətini özünə çəkməyi bacarır. Unikal fikirləri, geniş intüziyası və ən əsası insani keyfiyyətləri ilə. Mən ona təxminən 7-8 yaş böyük idim. Onu balaca qardaşım kimi baxırdım həmişə. Həmişə də deyirdim ki, Fərrux, sən mən balaca qardaşımdan da balacasan. Balaca, elə baxırdım. İşə də məndən xeyli sonra girmişdi. Bir neçə il sonra kukla teatrından gəlmişdi. Əvvəl o qədər də diqqəti cəlb eləmirdi. Heç yeri də öyle danışmırdı. Sakitcənə dururdu. Belə İraqsızdan da indi çox yaşayasınız, torpağsanı yaşayasınız. Sizin boylu boyu var idi, orta boylu idi, uca boylu idi. Qara qıvrım saçları var idi. Gözləri də ucur qapqara, çox nüfuz eləyən ciddi baxışları vardı. Amma adamlar üzünə baxmazdı hər saat. Heç nəyinə, mənə elə gəlirdi ki, o təzə işə gələndə heç eşitmir biz nə danışırıq. Biz də çoxdan işləyirdik. Bəzən görürdünüz, zarafat eləyirdik, gülürdük, danışırdık. Bu qətiyyən qarışmırdı, qara dinməz təsiri bağışlayırdı. Amma biraz da sonra tanıyanda gördüm ki, onun tamamilə əksidir. O elə deyil, danışmağı da xoşlayır, zarafat eləməyi də xoşlayır. Sadəcə, bəlkə də kollektiv tanımırdı, ona görə elə idi. Gəncədə hər adamla düzünə qalsa söhbət eləmirdilər. Bax, Fərrux da çox güclü idi. O çox güclü. Bu boyda iş yerində iki dənə adamla oturub dururdu. İki dənə adamla qalınları heç görmürdülər. Niyə elə eləyirdilər? Niyə hər adamla kəlmə kəsmirdilər? Görürsün, kəlmə kəsmək. Kəlmə özü müqəddəsdir, kəlam sözündəndir. Kəlmə kəsmək, yəni mən özümə bərabər bir adamla danışmalıyam. Görürsən, deyəndə ki, filan şeyi niyə demirsən? Deyir ki, ürək süfrə deyir ki, hər yetəni açasın. Fikir ver ki, ürək mənəviyyat süfrəsidir. Və Gəncədə də o süfrəni hamıya aşmayıblar. Fərrux o qədər ürəklə yanaşırdı bu işə, o qədər sevgiyle, məhəbbətlə yanaşırdı ki, bu gözəl şəhər, bu sirli, bu müqəddəs şəhər öz sirrlərini ona açdı. Özü ürəklə açdı. O yaşda uşağa. Baxın, biz zamanlıqda gedirdik folklor toplama. Siz elə o nənələr hamıyla danışır. Yox, o elə nazlı nənələr olurdu ki, sən onun dizin dibində oturmağı bacardı, o nə sualı desən cavab verəcək. Bir dəfə 100 dənə bayatı deyər. Mənim qoca anam vardı, ondan 3 ay qabaq getdi rəhmətə, Fərruxdan. O gələn kimi işdən onun qravatında otururdu, danışdırırdı ana. Danış nəslini, kökünü, hamısını danışdırırdı. O nəsil şəcərəsi deyirlər. Bax, ondan o, anamın da nəslindən, atasının, anasının nəslindən, hamısını kim-kimdən olubdu, kimdən kim olubdu, bax, belə eləyirdi. O qədərə danışdırardı anamı, o qədərə danışdırardı. Ne kitabında oxuyursam mı? Anamın da adı var. İsmailova Xalsa, nəvi qızı. Hə. Amma nə olsun Xalsa qədər, Xalsa yaşadı, o boyda dərdlə. Bu, anam bundan 3 ay qabaq öldü. Tariximizin araşdırılması istiqamətində olan fəaliyyəti gənc Fərruxu elə gənc yaşda da alimlik zirvəsinə ucaldır. 25 yaşında tarix elmləri namizədi, alimlik dərəcəsinə yiyələnən Fərrux Əhmədov artıq bundan sonra Gəncə tarixinin açılmayan səhifələrini vərəqləyir. O bizim o böyük alim var, Piraqov Rus xirurq. O 27 yaşında olub alim. Görsən, bu ondan da qabağa getmişdi. Hələ biraz məni danladı ki, Nüşabə xanım dedimi, Nüşabə xanım mənə buradan, Gəncədən teleqram vurur ki, sənə qurban olum, elə olum, fəxr eləyirəm. Sən heç onu deyilmə. Dedim, mən də gözləyirdim, gələsən eləyək də belə. Belə. Nəsə heç nəyə gizlətmirdi, belə açıqdı. Məsələn, sizinlə 2 dəqiqə danışaydı, əl çəkməzdiniz onunla. O cür hər tərəfli bir uşaq idi. Mənim üçün həmişə uşaq idi, məndən 15 yaş kiçik idi o. Ötən əsrin sonlarında, yəni ölkəmiz müstəqillik əldə etdiyi ərəfədə, tariximizin araşdırılması istiqamətində yeni bir ümid işığı yanır. Fərrux Əhmədov da məhz bu işığın izinə düşür. Adı dəfələrlə dəyişdirilən, mənəvi əzablara düçar olan Gəncəsinin tarixini araşdırmağa başlayır. Və belə qərara gəlir ki, artıq Gəncənin əsl tarixinin üzə çıxarılmasının, axtarılmasının zamanı çatıb. Ziyalımız bugün bir çoxlarının stolistik kitabına çevrilən özünün məşhur Gəncənin tarix yaddaşı kitabını qələmə alır.
Ən çox tapşırıqla yazıldı, Həsən onun tapşırıqla. Gəncənin tarixi haqqında kitab yazılmalıdır. O da özünün elmi əsər, elmi işini qoydu bir tərəfə ki, yox. İnanırsınız, gecə səhərətən yatmırdı, o əziyyətlərdir, biz yanlara, hamımız öləcək. Səhər 7-də deyirdi, mən 7-dən 9-a qədər, 9-a qədər yatmırdı. Eləcək gözümün acısını alın, mənə durğuzun. Çox pis təsir eləyir bu, nə bilim. Yenə deyirəm, hamımız öləcək, bəlkə də ondan çox-çox artıq adamlar dünyasını dəyişib. Heç nədən belə darmağa ölmür, amma belə əziyyətli heç kim olmuyor. Deyir, fəhli uşağısan, səni heç ara götürmürük, nə bilim, nə bax. Məsələn, irəli getmək imkanı da yox idi. Deyir, o qədər imkanı deyir ki, hansı şəhərə gəldi gedə. Nə deyim, danışmaqla qutarası döyük. Hərdən başlayıb vardı qutaracağımızı bilir. Belə, o kitabda belə yazıldı. Dur, çox anayın götürdü, hər yerə getdi, araşdırdı, ora belə, buralara da gəlmişdi. Da bilmədi ki, belə tez gələrdi. O müdafiə elədi, gəldi. Burada da Həsən Həsənov bunun nədir işləyirdi o vaxt axı. Müharibənin yeni qızmış vaxtında. Orada dedi ki, Gəncənin tarixi haqqında bir dənə şey yazın. Bu da bunu yazmağa başladı. İşini qoydu ora, müdafiə işini. Hə. Qoydu. Yazı həmən o kitabı, Gəncənin tarix yaddaşı adında kitab. Bura gələndə də plan işidir, bizim hərəmizə bir iş verirlər. Ona da verilən iş Gəncə məhəllələri oldu. Bu məhəllələri bu böyütdü, məhəllələrdən sonra kəhrizlərdə işlədi, məhəllələrdən sonra məscidləri də işlədi, məhəllələrdən sonra Gəncə adının etimologiyasından bağlı böyük bir fəsil yazdı. Sonra bu etimologiyadan biraz da keçəndən sonra ki, Gəncə nə deməkdir, bunları açır, filan kəs belə dedi, filan alim belə dedi, filan tədqiqatçı belə dedi, bunları deyəndən sonra gəlir, Gəncənin yaşında dayanır. Görürsən, Gəncənin yaşı haqqında nə deyə bilərik biz? Gəncə bu şəhərin yaşıdırmı? Yox. Gəncə haqqında orada qəribə bir gözəl fikir söylüyür. Deyir ki, Gəncə sürüşkən şəhərlərdən. Sürüşkən nədir? Şəhər niyə sürüşür? Şəhər yer dəyişmələrə çox məruz qalanda sürüşkən şəhərlər siyasına daxil olur. Tələsir deyilə bilər. Bax, yazını çox dəhşət tələsə-tələsə yazırdı. Hər gün, hər gecə onu işləyirdi, müəyyən bir hissəsini, fəsilini, nə bilim, neçə səhifəsini gətirirdi. Çox sürətlə redakt edirdi. Bir dəfə də gəldi ki, kitab artıq hazır idi. Dedi, vallahi bilmirəm, siz inciyərsiniz, inciməzsiniz. Dedim, nə olub? Dedi, mən sizi redaktor kimi yaza bilmərəm. Çünki siz tarixçi deyilsiniz, əsərə inanmayacaqlar ki, bu elmi, bu başqa elmdir, bu başqa elmdir. Bu tarixçi deyil, axı sən ədəbiyyatçısan. Hələ ki, onda mən müdafiə zadı eləməmişdim. Adi bir adam idi ikimiz. O da eləməmişdim. Hə, dedi ki, ayrı adamlardan yazacağım. Dedim, zərər yox, tək sənə işin çıxsın, mənim maraqlandırmırsan, oru mənim adımı yazırsan, ya yazmırsan. Amma o müqəddiməni oxusanız, yenə də Allah rəhmət eləsin, özünü boşlu salmamaq üçün orada adımı qeyd eləyir ki, bu kitabın redaktəsi üçün plan kəsə minnətdarıq. Amma redaktəsi kim eləyib? Redaktor yerində, o kitab redaktorsız çıxıbdı. Bir baxsanız o başda, redaktor sözü yoxdur. Amma onu çap eləyəndə, onun içindəki o müqəddiməni oxusaydılar, oradan o redaktorun kim olduğunu bilərdilər. Bir də belə təsadüfən hamam suyundan özünə dost tutmaq söhbətini belə-belə yanında dedim, o qədər dəqiq idi ki, inanın. O götürüb onu atdı da yazıbdı ki, bəs bu məlumatı mənə verən plan kəsə minnətdarım bildirir. Deyir, onun üçün verməmişdim ki, o minnətdarıq. Belə-belə söhbət eləmişdik. Hamam suyundan özünə dost tutmaq da Gəncə ilə bağlı bir balaca bir deyimin açımı idi. Onu orada vermişdi. Halallıq çox sevən idi, hədsiz dərəcədə. Fərrux müəllim qarşısına məqsəd qoymuşdu. İstənilən çətinliyə rəğmən bu kitabı yazmalı, özünün ən böyük arzusunu gerçəkləşdirməli idi və o bunun öhdəsindən layiqincə gəlir. Hətta Gəncə ilə bağlı araşdırmalar zamanı Bakıya da üz tutur. Mərhum akademik Ziya Bünyadovla görüşür, niyyətini ona bildirir. Gənc Fərruğun kitabın yazılması yolunda hədsiz marağını görən akademik Ziya Bünyadov bu yolda onun qapısını açır. Ona o vaxtlar qapalı olan partiya və dövlət arxivlərində maniyyəsiz işləməyə icazə verən xüsusi vəsiqəsini bağışlayır. Fürsəti qaçırmayan tarixçi 1988-90-cı illərdə özünün vizit kartına çevrilən Gəncənin tarix yaddaşı əsərini bitirir. Ziya Bünyadovla görüşdü, belə görüşdü, arxivə girməkdən ötəri. O vaxt arxivlər zatlar bağlı olur da qoymurdular. Gedir Ziya Bünyadovun yanına rəhmətliyin.
gedir, deyir, mənə belə lazımdır. Onda da həmin vaxtı o arxivin qapısı mı deyim, qarolcusu mu deyim, oranın yiyəsi mi deyim, obskaya çıxıbmış. Bu Ziya Bünyadoğlu'nda öbür otaqda bir köməkçisi varmış, kiçik elmitçi, Hüsaməddin adında. Familini bilmirəm, yadımdan çıxıq, yadımda saxlayamıram. Ziya Bünyadoğlu tünd adamıdır da, belə qaşqabaqlı yazır. Bir döyür qavanda başını söhbür adam durur, deyirsən, kim gözlürsən, deyən deyib, sizi gözlürüm. Nəyə görə deyib, mən arxivə girmək istəyirəm, material toplayıram. Deyəndə deyir, Hüsaməddin, bu oğlanı arxivə ötür. Getdi, deyir, arxivdən qayıtdım, yenə gəldim onun yanına, deyir. Gələndə deyir, bu şey haqqında söhbət düşür, deyir, ikimizin arasında, Ziya Bünyadoğlu. Yadımdan çıxıbdı, ora kim qalib gəlib, kim gəlməyibdi. Mən dedim, filan kəs, o dedi, yox. Kəs, kitab var, məndə polqada pusat. Durdu, tələsi, deyir, nervli adamı, deyir. Töydü, kitabı çıxartdı, gördü, deyir, mən deyəndə oradakı. Ziya Bünyadov, deyir, hə. Ondan sonra deyir, bunun gözündə göylərə qalxdım mən. Ondan sonra deyir, durdu məni, həmən Ziya Bünyadov. Qolunu boynuma saldı, məni qapıyadan ötürdü. Hüsaməddinə də dedi ki, bu oğlanı ötür, geçsin. Deyir, sən nə gəzirsən Kiyevdə? Mənə da deyir, bil, ərki çatan kimi təpindi. Dedim, deyir, nə varım, Azərbaycanda hara gəldim, mənə yer olmadı. Deyir, Ziya müəllim adətən elə ağzını hamıya söhüşlə açır, o da çox əsəbləşir. Dünən ana dedi ki, o arxiv məsələsində getdi. Gördüm, dedi ki, oturub birə acıqlı səsi gəlir. Qorxdum ki, heç məni qəbul eləməyəcək. Ona heç çıxdım, dedilər, belə-belə Gəncədən oğlan gəlib sizlə görüşmək istəyir. Nəsə görüşdük, deyir. Mənlə 5 dəqiqə danışdıqdan sonra 40 dəqiqə tən deyir, məni buraxmadı ki, niyə Kiyevə gedibsən? Mən də dedim ki, adətən belə siz uşaqsınız da, Respublikada elə adamların üzünə qapılar bağlı olur. Müəyyən dövrün adamları var ki, qabağa getməyə qoymurlar. Bu da elə həmən də, bəlkə də zaman əleyhinə işlədi yazıq uşağın, nə deyim? Elə belə doldu da zaman bizim əleyhimizə işlədi ki, yaşamadı. Onu tanıyanlar deyirlər ki, Gəncənin tarixi və etnografiyası haqda tədqiqat əsəri olan bu kitabın yazılması Fərruxa canı bahasına başa gəlib. Heç sağlığında da bu kitabı tam halda çap etdirmək ziyalımıza nəsib olmuyub. Yalnız Nüşabə Məmmədovanın nəşr etdirdiyi El jurnalında əsərdən seçilən ayrı-ayrı bölmələr işıq üzü görüb. Elətdirə bilmədi, onun qoltuğunda Bakıya deyibdi. Hara pardı, eləmədilər, ağırın alın. Türküyə yazdı, perovod elə dözdülər. O, türk dilini də bilirdi. Qramatiçiski bilirdi, belə yazılsın, zadı hamısını. Türk dilini də bilirdi, ingilis dilini də oxudurub, şey yaza-yaza, o radiodan, o televizordan öyrənmişdi. O magnitofondan öyrənmişdi, bax o dili o. Getdi apardı, hələ də o Türkiyədə qaldı öz aparıb verdi. Heç dalınla gedən olmadı. Türkiyədən də ölürdülər o yekələr bundan ötəri, ağılına görə, biliyinin ziyasına görə. Bir dəfə deyir, o xasada məxsud xasada bir vardı, çillərlə işləyirdi, bir bara var. Bax, o qızını köçürürmüş. Hilələrin hamısı tanıyırdı bunu Türkiyədə. Deyir, səni qızımın toyuna dəvət edirəm. Bu da gedir, Türkiyə gedəndə gedir ora. Gedəndə deyir, məni qucağına aldı, deyir, belə hərrədi deyir ki, görün kim gəlib bizi, görün kim gəlib Azərbaycandan. Bu filan kəs gəlibdir, bu filan kəs. Fərruq Əhmədov namizədlik dissertasiyasını Kiyevdə müdafiə edir. Dünya İqtisadiyyatı və Beynəlxalq Əlaqələr İnstitutunun dəvəti ilə Ukraynanın paytaxtına köçən Fərruq Əhmədov ömrünün sonuna dək burada yaşayır. Kiyevdə yaşadığı illərdə ziyalımız İnstitutun Şərq, xüsusən də Türk Tədqiqatları bölməsində işləyir. O, eyni zamanda İstanbuldakı Türk Dünyası Araşdırmaları Vəqfi ilə sıx təmaslar qurur. Fərruq Əhmədovun bu yönlü araşdırmaları Ukrayna və Türkiyənin bir sıra elmi nəşrlərində çap edilir. Partiya keçməyəsində, o vaxt partiya keçirlər də. Bir institutda bir yaxşı yerə girmək istəyəndə, onu da qoymadılar.
eləmədilər. Biz kasıbıdıq qadın alımında. Hə. O da getib bir Moskvada hərrəndi, gəldi. Moskvada da dedilər, gərək burada biri ilə kəfin olasan, onun öyünü şodunu düşəsən, ondan sonra girə biləsən buradan istuta. O da təmiz uşaqdır, heç ilə şeylərə bənd olmadı, Kiyevə getdi. Getdi Kiyevdə, Arkadi Pamilyadından çıxdı, biləmdir, artıq danışır həmiş onunla. Onunla elədi, o getdi. İnstituta girdi da, institut nədə, universitet o zada, aspiranturanın zadına getdi, girdi. O kişi deyirdi, elə ağlayırdı o kişi valla. Deyirdi, tək mənim bircə dənə oğlum var, öl edən baba, Fərrux ölməyirdi. Fərrux 100 ildə bir dəfə dünyaya gələn insanlardan dedi. Elə insan deyirdi, 100 ildə bir dəfə gələr dünyaya. Valla elə deyirdi. Təkcə deyirdi, girirdi, çıxırdı, anası gəlmir, atası gəlmir dalına, bacısı gəlmir, qardaşı gəlmir. Təkcə girir, özü hər işi eləyir, suala cavab verir, çıxır. O da özü danışırdı, mən çanda deyir, arkada qapıdaca gözləyirdi bir ata kimi. Mən çanda deyirdi, məni qucaqlayır, öpür, bir həşir qar iki nətər. Onda deyir, mən nərədə çox yerdə nümayəndən yarsa bala. O da qorxurdu ki, ermənilər onun işini burardı. Çox vətənpərvər idi. Hətta 90-cı ildə getmişdi bülletenlər paylamağa, kitablar paylamağa, bizim başımıza gələnləri yaymağa Moskvaya getmişdi onun ötürü. Ox, onu heç kəs məcbur eləmirdi. Deyə bilmərəm ki, onu burada sıxıntıdan getdi, onu keçmək. Heç kəs heç nə eləmirdi. Onun həyatı, təbii enerjisi, gücü, qüdrəti o qədər çox idi. Bəlkə də bura sığışmadı. Sığışmadı, getdi. Getməyini baxmıyor. Onu gördüyü bütün işlərlə yenə də Gəncəyə ilə bağlı idi. Orada həm də universitetdə dərs deyirdi. Kiyev Universitetində dərs deyirdi, oran müəllim idi. Yenə gəldi burada müdafiə elədi, müdafiəsini Bakıda elədi. Bura gəlirdi, onun əlaqələri qırılmırdı, həm ailəsinə görə, həm işinə görə. Nə deyim, bəlkə də tale çəkdə apardı, Allahın işidir. Bir şey də qeyd etmək yerinə düşər ki, Zibər xala ilə ünsiyyətdə olduğumuz zaman bizə maraqlı bir əhvalatdan söz açdı. O əhvalatdan ki, bu əhvalat mahiyyət etibarilə Zibər xalanın təbirincə desək, Fərrux Əhmədovun dünyasını dəyişməsinə səbəb olub. Mahiyyət isə ondan ibarətdir ki, Fərrux Əhmədov rəsmi olaraq bu cür çağrılırdısa, yaxın əqrəbələri ona tamam başqa, Kamil adı ilə müraciət ediblər. Ad. Abala, məndə o ikinci qızımdan sonra asma olmuşdum. Üçünüzə canınıza sağ olun. O rəhmətli kişi mənə aparmadı yer qalmır. Bir ucu Kəlbəcər, Yesentuqi, Kislavotski, nəmi Piyatqorski, bax buraları gəlmişik hamısını. O neçə qadını da oturmuşduq biz sanatoriyanın əhləsində. Gördüm bir yaxşı kişidir belə, nurani kişidir. Ağappaq paltar giymiş bir kişi. Gəldi, o arvatdan içində məni çağırdı. Dedi, buraya getdim yanına. Mənə dedi ki, sana oğlan veririm. Dedim, sağ ol, ayam, mənim oğlum var. Dedi, yox, ikincini veririm, billəm var. İkinci oğul veririm sağa. Amma dedi, belə də tutdu yaxasını. Amma dedi, adını mən deyən adı qoyacaqsın. Dedim, sən nə ad deyirsən ki? Dedi, mən Kemal Paşa. Bilirsən, dedi, o Kemal Paşa kim olubdur? Türkiyənin batçısı olub, dedi. Yaqın əskərlərin qabanı çıxıb vuruşa vuruş edən kişi olub da o. Allah rəhmət eləsin hamısına, abala. Amma dedi, mən qoyan adı qoymasan, deyən adı, peşman olacaqsan. Özə xeyrini görməyəcəksən. Elə də deyib Tova. Axırda da gördüm, indi peşmanım var. Ölü, özüm ölənə qədərə peşmanım. Ki, mən niyə elə elədim? O da yoldaşımın təqsiri oldu. Kim idi ona deyən ki, ona yaş kağız al, get. Bir 7-8 camışımız vardı, qardaşı saxlayırdı. O yəni, kürün qıranda. Oradan onları gətirəndə deyib ki, ay, kişinin adı nə idi, ay Allah. Bir oğlum oğluna da ver metrika. Yaş qaldı. Deyib, adı nədir? Deyib, bilmirəm, qoymamışıq. O da tutub yazıb Fərrux.
Gələndə də hamısı qorum qardaşı dələ oldu, Fərruh nağıddı. Amma sonra özü deyirdi ki, ay ana, mən Fərruhun mənasını öyrənmişəm. Fərruhun mənası yaxşıdır. Deyir deyə yadımda durmayıbdı. Hə, büyüm gəldi, bir qoca büyüm vardı. Gəldi, dedi, Fərruh nə daz, onu qoysunuz o uşağın adına. Bizim keçmiş nökərimiz olub. Tatlardan gəlmişdir İrandan. Dedim, nə bilim. Hə, elə də qaldı. Ondan sonra buna nə qədər yalvardım mən özünü, qadan alma, ay Kamil, gözlərinə qurma. O Kemal Paşadan gəlir, Kamil dadı mənim ağzıma. Qadan alım dedim, iki sətir, iki səhifə adları olur dedim. İranlıların, ərəflərin, olsun bu da Fərruh, Kemal Paşa, olsun Kemal Paşa Fərruh, Zərəl yoxdur. O adını pasport alanda elə. Allah qələ bilim gözümün qabağındadır, gülə-gülə başından da axşarf sallanırdı boynundan. Əhqqafısını giyirdi rajokuna. Yaxşı ay bacı dedi, yaxşı. Mən demirəm, mən neçə dəfə demişəm, mənim uşaqlarıma bacı deyirlər, qardaşımın ağzından alıb. Getdi, gəldi, gördüm, yenə Fərruh yazılıb. Ondan sonra pis ikdim də pis oldum, ürəyimdə şübhə oldu. Mənə elə pis təsir elədi ki, onu dəyişməmək. Sonra bu El jurnalında, Nişabə xanımın El jurnalında onun bir-iki məqaləsi çıxdı. Orada da gətirirdi Maki, ala oxu gün, oxuyan dörün yazıdı ki, Fərruh Muxtarovlu. Niyə, mən deyən adı eləmirsən, ay, Kamil qadın alım. Yaxşı deyirdi, eləyirdi, gedirdi, yaxşı deyirdi, gedirdi, mənə ladarladı, axırda məni peşman qoydu bana. Çox peşman qoydu məni. Olaydı da, Kemal Paşa olaydı, Fərruh da olaydı orada, nə olardı? Amma əsasən, adı kitablara düşəndə, şeylərə düşəndə Kemal Paşa olmadı, Fərruh oldu. Bax, o da hayfə çıxır indi mənlə. Neynəmək olar ki, xain, xəbiz hər yerdə var. Gözü götürməməzlik, ard-arda gələn uğurların qısqancılığı gənc Fərruhu namərd əli ilə əbədiyyətə qovuşdurur. Gəncənin tarix yaddaşı ilə özünün də adını tarixin yaddaşına yazan Fərruh Muxtarovlu Əhmədov 1994-cü ilin noyabrında dünyasını dəyişir. Ancaq özündən sonra böyük bir irs qoyur. Hamının, hər birimizin bəhrələnməyə borçlu olduğumuz bir irs. Gəncənin tarix yaddaşı. Gör bu neçə ildə onun ölümündən sonra, bax qəzetlərdə nə qədər gedir. Gəncə məhəllələri haqqında. Nə qədər siz verilişlər hazırlayırsınız, sizlə verilişlər gedir. Nə qədər adamlar danışır, hamı o kitabla maraqlanır. Niyə maraqlanır? Axı onun müəllifi də yoxdur ki, desin ki, mənim kitabımda filan şeyi belə yazmışam, filan şeyi, ay, məndən yoxdur. Yox, onun müəllifi yoxdur. Var, həm də yoxdur. Cismani cəhətdən yoxdur. Onun ruhu biz nəndir? Onun ruhu kitabı qoruyur və oxudurur. Bəlkə bundan sonra Gəncənin tarixini daha gözəl yazan olacaq, deyə bilmərəm. Amma Fərruhun yazdığı onların hamısından qiymətli olacaq. Ona görə ki, bu ilk əlifba dərsliyimizdir. Elə bir Gəncənin tarixinin əlifbasıdır ki, kimsə onu elə məhəbbətlə yazıbdır. O bir balaca cığır olmuş olsa belə, onun dalından bir böyük bir asfalt salınsa belə, deyəcəklər ki, bu yol Fərruhun açdığı yoldur. Çünki birinci dəfə o tikanların içindən o getdi. O cığırı, o izi o açdı. Allah hər bir alimə, insan kimi demirəm, alim kimi belə şərəfli ömür qismət eləsin. Bugün Fərruh Əhmədovdan yadigar qalan bir ürəklərimizdə qoyduğu iz, tarix yaddaşımız, bir şəkilləri, bir də Zibər xalanın bizə təqdim etdiyi video kasetdir. O video kaset ki, burada Fərruh Əhmədov qarşımızda canlı dayanır. Ukraynada o vaxtki parlament seçkilərini Türkiyə telekanallarının biri üçün şərh edir. Mart ayında meydana gələn genel seçimlər Ukrayna parlamentosunu belirtmiş. Şimdi gündəmdə duran əsas məsələ Ukrayna Cumhuriyyətinin ikinci cumhurbaşqanının seçilməsidir. Kimdir Ukraynanın ikinci başqanlığına adaylar? 7 iddiaçı kendi adaylığını ileri sürmüştür.
Üləmalardan birinin belə bir deyimi var ki, elə kitablar var, onun tamına baxa bilərsən. Elə kitablar var, dada bilərsən. Ancaq bəzi kitablar da var ki, onu yaxşı-yaxşı çeynəməli və həzm etməlisən. Heç şübhəsiz, Fərrux Əhmədovun yazdığı Gəncənin Tarix Yaddaşı kitabı da məhz bu qəbildəndir. Biz bugün bu kitabı da yaxşı-yaxşı çeynəməli və həzm etməliyik. Çünki bu kitabda bizim dünənimiz, çünki bu kitabda bizim keçmişimiz, tariximiz və ən əsası Gəncəmizin tarixi cəmləşib. Keçmişinə, tarixinə, dünəninə bələd olmayan xalq isə firavan ola bilməz. Firavanlığımız naminə keçmişimizə, tariximizə yiyə duraq. Fərrux Əhmədov timsalında.